Salam, hər vaxtınız xeyir olsun dəyərli YouTube izləyicilərimiz. Məhəlləsi asfalt, sənədi evində torpağında kupçası olan belə bir gözəl həyət evimiz satışa çıxıb. Zəhmət olmasa videomuzu sona qədər izləyin. Evin bütün məlumatları videonun daxilində qeyd olunur. Evimizin yerləşmə yeri Abşeron rayonu Məhəmmədli qəsəbəsidir. Məhəmmədli dairəsinin yaxınlığında magistral yoldan da təxminən 200 metr məsafəsi var. Qapıya qədər də asfalt məhəllədir. Məhəlləni çəkdim sizə göstərdim. Sənədimiz evin torpağın kupçası ipotekaya da yararlıdır. Əgər bank sizə dövlət ipotekası ayırırsa, yaxınlaşıb evimizi istəyirsiniz nəqd şəkildə, istəyirsiniz bank yolu ilə əldə edə bilərsiniz. Ümumilikdə 2 sot yarım torpaq sahəsindədir. Yerdən 6-7 daş kürsüdə tikilib. 4 otaqlıdır, 120 kvadratdır. Evin həyətində belə bir gözəl beşetkası da yerləşir. Podvala girişi var, evin çardağına da girişi var. Ön hissəsi də balkon kimi saxlanılıb. Mətbəxdən də birbaşa evin balkonuna çıxış etmək mümkündür. Gəlin keçək evin daxili ilə də sizi tanış edeyim. Dəhliz sistemlidir. Dəhlizdən otaqlarına bölünür. 2 sot yarımda 4 otaq, 120 kvadrat paket kupçalı. Qiymətimiz 110 min manatdan satışa çıxıb. İnşallah ki, real müştərilər olsa, qiymətdə də təbii ki, gözəl bir endirim olunacaq ev sahibi tərəfindən. Ev dairəvi qoşa daşla tikilib, kombi sistemi çəkilib. Alt hissəsi betondur, üstü kəmərdir, 4 divarı qoşa daş, pollar laminat. Kommunallarının da hamısı var, qaz, su, işıq daimidir. Sayğaçlarına qədər hamısı qoyulub. Dəyərli YouTube izləyicilərim, kanalıma abunə olmağı, videolarımı bəyənməyi unutmayın. Evlərlə də bağlı nə sualınız olsa, buyurun zəng edin, məlumat alın. Əziyyət çəkib sona qədər izlədiyiniz üçün təşəkkür edirəm. Hə, deyəsən mətbəx qaldı. Mətbəxi göstərmədim, videonu söndürürdüm artıq. Bu da sonda mətbəximiz. İzlədiyiniz üçün təşəkkür edirəm.